binaların kəsəbəmizdə, Qarasu kəsəbəsində, Güləşli kəsəbəsində nəqliyyat problemi var, nəqliyyat vasitələr yaxşı işləmirlər. Səhərlər mən çıxanda görürəm ki, insanlar bir-birini üstləmir, avtobus çatmır, nəqliyyat çatmır. Ona görə əgər mən seçilərəmsə, siz mənə mandat verərsə, bu rayonun, bu qəsəbələrin nəqliyyat problemini mütləq həll edəcəm. Əlim seçilərim, mən həmşə sizlə görüşəndə, ən çox o hökumət finalların seçilərimlə görüşəndə, onların əsas danışmadan ibarət ki, finalların qarşısında xeyişlər edəmiz keçir. Və bunun vətəndaşlar üçün çox vacib olduğunu düşünürəm. Ona görə də əgər mən bir kəs seçilərəmsə, mütləq həmin, demək, o binaların qarşısında xeyişlər evlərinin maksimum dərəcə tikilib, demək, təhvil edilməsində mütləq demək iştirak edəcəm və bunun, demək, həll olunması məsələsində mütləq köpək edəcəm və inancıq məsələri həll edəcəm mən. Gələcəyiniz gənclərdir. Mən çalışacağım ki, demək, öz dövlət məsələlərində təhsil haqqının tam sıfıra indirilməsi məsələsini qaldırır indi məclisdə. Ona görə ki, təsəvvür edin ki, elə ailələr var ki, ailədən iki uşaq, demək, üniversitədə ayrı təhsil alınan. O pulları ödəmək həddindən artıq çox çətindir bu ailələr. 4500 manat, 5000 manat təhsil haqqı var. Özəl məsələlərdə də bunun minimum edilməsinə çalışacağım. Çünki xarici tələbələr, xarici vətəndaşlar üçün tərbiq ola bilər. Amma bizim öz vətəndaşlarımız üçün bu təhsil haqqı minimum olmalıdır. Ona görə mən çalışacağım ki, bu məsələri minimum məsələ qaldırım və bu məsələ öz müstəfərini tanısırım. Az miqdarda, demək, kiçik miqdarda insanların çalışdığı məsələlər yaratmaq lazımdır. Ona görə də demək, bunlar yaranarsa, heç bir demək, əhali vətəndaş qalmayacaqdır. Bundan əlavə, mən çalışacağım ki, bu məsələnin yaranmasında heç bir müdaxilə olmasın. Hətta bunların vergilərin azaldılması üçün, vergilərin tam sıfıra endirilməsi üçün öz təşəbbüs irəli sürəcək bilinməlidir ki, demək, bu sahibkarlar daha fayda göstərə bilsinlər. Bizim ərazidə, mən bəli görüşlərdə, vətəndaşlarla görüşlərdə seçilərdən bu məsələni çox ciddiyyətlə qaldırırlar. Gürcüstan vətəndaşları çox yaxşı görür. Təsəvvür edin ki, 90-cı ildən bu qəsəbədə qeydiyyatda düşüb yaşayan Gürcüstan vətəndaşları. Onların bəzilərinin anası burada qeydiyyatlarda, atası özləri tutan ki, rayondadır, Gürcüstanda. Bunlar məzun olurlar ki, 3 aydan bir məzuni, demək, o vizalarını uzatmaq üçün məcburi giriş çıxış edirlər və ölkəni tərk edib yenidən qayıdırlar. Ona görə də bu da onlar üçün çox ciddi maddi çətinlik yaradır. Ona görə mən çalışacağım ki, bu məsələni Milli Məclisdə qaldırım ki, borçalı cəmaatı, demək, Gürcüstan vətəndaşlarının bu, demək, qeydiyyat məsələsi öz müsbət həllini tapsın və onun üçün bir qanunvericini hazırlamaq lazımdır ki, bu məsələ, demək, onlara çox incitməsin və onlar boşluq-boşluqa xəst çəkib gelir giriş çıxış eləməsin 3 aydan sonra. Bundan başqa, əziz vətəndaşlar, əziz seçilər, demək, bu günləri mənim əsas ən ümdə arzum və demək, avamı olur ki, bu günləri Qarabağ məsələsinin həllidir. Mən çalışacağım ki, Qarabağ məsələsi dövlətimizin ərazi sövrəyə çərçivəsində və demək, digər Avropa demək, təşkilatları qarşıda bu məsələyi qaldırır ki, bu məsələnin əvvəlcə sülh yolunun həll olmasına nail olun. Mütləq bu məsələnin sülh yolu. Əgər bu sülh yolu baş tutmasa, biz əgər dövlət başçımız, Ali Başkomandan əmr edərsə, mən bir ehtiyatlı olan zabit kimi başda olaraq bu müharibədə iştirak eləməyə vuruşmağa hazıram. Bunu əmin ola bilərsiniz. Məhəllədə görüşəndə bu Bəkirli küçəsində, sonra demək, bu aşağıda sonra bu neftçilərlə yaşadığım binaların görüşəndə, o da neftçilərlə görüşəndə onlar mənə çoxlu demək, imtiyazlarının az olduğuna dair, əmək şəraitlərinin yaxşı olmadığına dair, maaşlarının aşağı olduğuna dair
mənə çoxu müraciətlər olunur. Təsəvvür edin ki, neft daşlarında işləyən vətəndaşlar var, çox güclü maaşlar alırlar. İnandırım sizi, 350 manat, 400 manata bu təhlükəli işlə işləyirlər və bu məsələlərin həll olunması üçün onların maaşlarının demək, dünya səviyyəsində neftçilər hansı maaşı alırlarsa, həmin əmək haqlarının demək, qaldırılması üçün və onların cüzdanının vəziyyətini yaxşılaşdırılması üçün mən əlimdən gələni edəcəm. Mən bunu neftçilərə söz vermişəm, ön məsələnin həll olunması üçün mütləq Milli Məclisdə çalışacağım. Əziz seçicilərim, bir daha sizə təşəkkür bildirirəm. Var olun ki, bu günləri mənimlə birlikdə oldunuz və gələn əhvalınız var olsun. Mən sizi bağrıma basıram, ona görə baxdınız bizim başqa seçicilərlə görüş var burada. Çox sağ olun və mən sizinlə məhəlli görüşlər keçirəcəm. Sizin bütün hər birinizin problemlərinizi, qayalarınızı dinləyəcəm və bu məsələləri Milli Məclisdə qaldıracaq. Seçim prosesi bir bayram olmalıdır. Mən sizdən xahiş edirəm. O fevralın 9-unda bir saat vaxtınızı sərf edin. Lütfən seçim məsələlərinə gəlin. Səsinizi verin. Öz vətəndaşlıq mövqeyinizi bildirin. Və sonda öz səsinizi qoruyun ki. Çünki sizin gələcəyiniz sizin səslərdən ibarətdir. Və düşünməyin ki, 9-cu fevral istirahat günüdür, evdə istirahat edəcək. Amma mütləq xahiş edirəm. Fevralın 9-unda seçim məsələlərinə gəlin və mənə səs verin və mən sizi layiqətlə təmsil edəcəm o Milli Məclisdə. Bu günləri yenə deyirəm. Cənab Prezident Davosda keçirilən İqtisadi Forumda söylədi ki, Azərbaycanda demokratik seçkilər keçiriləcəkdir. Demokratik seçkilər nə deməkdir? O deməkdir ki, hər bir vətəndaş gələn sərbəst sürətdə gizli olaraq istədiyi namizədə səs verəcəkdir. Və mən inanıram ki, siz həmin günü fevralın 9-unda seçim məntəqələrinə gəlir və öz səslərinizi mənə verəcəksiniz. Siz mənə deputat edəcəksiniz. Mən buna inanıram və çox sağ olun, bu gün gəldiniz, görüşdünüz mənlə. Allah sizi var eləsin. İnşallah görüşlər edin. Sağ olun. Eş olsun sizlər.